Rusiyanın tanınmış şəhərlərindən biri olan Saratovdayıq. Saratovda olduğumuz zaman bir çox məkanlarda olduq. Həm yerlilərimizlə çox maraqlı görüşlərimiz oldu. Onlar bizi Azərbaycanlı qonaqpərvərliyi ilə evlərinə dəvət etdilər. Bu gün də bir Azərbaycanlı ailəsində qonağı ev sahibi Əhmədov İlham Məhəmmədoğlu elə Şəkinin Baltalı kəndindəndir. Burada yaşasalar da ömrünün 20 ilindən artığını qürbətdə yaşasa da Azərbaycanlı adət-ənənələrini, Azərbaycanlı qonaqpərvərliyini bizə göstərdilər. Bu gün də onlar da qonaq. Elə istərdim ki, İlham bəy özləri haqqında, ömrünün burada keçən günləri haqqında, buradakı Azərbaycanlıların həyat tərzi haqqında tamaşaçılarımıza söhbətlər edərdi. Çox sağ olun. Öz kanalında minnətdarlığımızı bildiririk ki, Saratov torpağına qədəm basdınız. Biz bu Azərbaycanla burada yaşamamıza baxmayaraq, bizim bütün ürəyimiz, hissimiz Azərbaycandan döyünür. Azərbaycanın uğurları bizim uğurlarımızdır. Nə qədər Azərbaycanda gözəl sözlər eşitsək da, gözəl şeylər eşitsək, bizim üçün bu fərəhdir. Bu yaxınlarda Azərbaycanda keçirilən olimpiya oyunları bizi çox sevindirdi. Ən çox da bizi, bu idmançılarımız bizi sevindirdilər. Bu prezidentimizin möhtərəm çıxışı, Mehriban xanımın möhtərəm çıxışı, bu bizi qürurla doldurdu ürəyimizi. Bütün burada yaşayan, Rusiyada yaşayan vətəndaşlar hamı baxırdılar, hamı bizə baxırdılar, bizimlə də sevinirdilər. Bu bizə fərəh gətirir, bu bizə sevinç gətirir. Burada yaşamamıza baxmayaraq bizim ürəyimiz Azərbaycanla döyünür. Bizim ailəmizdə, uşaqlarımızda nə qədər kişi burada başqa millətlər yaşayır, hamısı Azərbaycanın fərəhini hiss eləyir, duyur, sevinirlər sevincinə. Belə də yaşamamıza baxmayaraq, yenə bizim adət-ənələrimiz heç vaxt aradan götürülmür. Evlatlarımızı da həmən ki, Azərbaycandakı kimi tərbiyə edirik. Orada nə tərdir, burada da heylədir. Amma ki, bir iş var ki, biraz vətəndən, bunlar hamısı kənardadır. Kənarda olmağına baxmayaraq da yenə də ürəyimiz orayla döyünür. Azərbaycan bizim fərəhimizdir. Nə qədər uğurlu olsa, nə qədər səsi hündürdən gəlsə, bizim üçün də fərəhdir bu. Ürəyimiz dağa dönür. Sağ olun ki, gəlmişsiniz. Bizi bu yad illərdə bizi yada salırsınız. Sizə çoxlu minnətdarlığımı bildirirəm. İndi bizim ailəmiz tam şəkildə evdə olmasa da, böyük evladımız bir həftə bundan qabaq institutu qurtardı, getdi hərbi xidmətliyinə başladı, sulubasına. Bir aya çatır sulubası. Bir qızımız da işləyir hal-hazırda, institutda oxuyur, birinci kursu qurtarıb, staj lazım olduğuna görə işlədi. Bu da isə balaca qızımdır, 5-ci sinifdə oxuyur, bu da həyat yoldaşım Təyinə xanımdır. Biz ailəvi çox sevindik ki, siz bizim evimizə qədəm basınız, bizi yad elədiniz, sizə çoxlu minnətdarlığımızı bildiririk. Nə qədər ki, Azərbaycanda yaşayan qohum, qardaş, bütün Azərbaycan xalqına çox sağ ol deyirik. Allah Allahın hamısının canını sağ eləsin. Gün o gün olsun ki, siz bu çəkiliş sərhuzda gedib bizim o doğma Qarabağımıza keçəsiniz. Oradan bizə məlumatlar verəsiniz. O bizim üçün daha xoş olar. Hər gün biz bütün xəbərləri izləyirik ki, təkcə Azərbaycandan bir xəbər gəlsin. Qarabağımızdan bir xəbər gəlsin, həmişə bizim xeyrimiz olsun. Allah qoysə də mayla gəlcək olaraq olacaqdır inşallah. Çox sağ olun ki, gəldiniz, minnətdaram sizə. Sizin gəlişiniz, bizi evdə çox şad olduq. Bütün sizin gəlişiniz, Allah eləsin, bütün Azərbaycan evlərinə də qismət olsun. Artıq biz 2 gündür ki, Saratov şəhərindəyik. Əlbəttə, hər bir vətəndən kənara olan səfər müəyyən çətinliklərlə, müəyyən həyəcanlarla dol olur. Yəni, bilmirsən ki, səni kim qarşılayacaq, harda olasın. Ancaq Saratovda da bizi çox mehriban qarşıladılar. Elə ilk qədəm qoyduğumuz məkan Azərbaycan Mədəniyyət Mərkəzi Qız Qalası adlı bir qala oldu. Soydaşlarımızla görüşdük və həmin görüşdən sonra Azərbaycanlı ailələrində qonaq olduq. Bu gün də biz Bayramov Qorxmaz Sıldızoğlunun qonağıyıq. Qorxmaz bəy
Artıq 25 ildir ki, elə ilk gəncliyindən Saratov şəhərində yaşayır. Əslən Azərbaycanın cənub bölgəsindən, Cəllabat rayonundadır. Soydaşlarımız burada da Azərbaycan adını, Azərbaycan mədəniyyətini, Azərbaycan ənənələrini çalışırlar ki, vətəndəki kimi yaşasınlar. Onu da qeyd edim ki, Rusiyanın başqa şəhərləri kimi, başqa respublikalarda gördüyümüz kimi, burada da azərbaycanlılar öz mədəniyyəti ilə, öz ənənələri ilə, öz şəxsi davranışları ilə nümunəvi bir millət kimi yaşayırlar. Bu gözəl adətlərimizi, ənənələrimizi yaşadan ailələrdən biri də elə Qorxmaz bəyin ailəsidir. Bu gün biz Qorxmaz bəyin qonaqları olduq. Yəqin ki, Qorxmaz bəyində xalqımızın uğurları barədə, respublikamız barədə ürək sözləri var. Əvvəla, siz bizim şəhərə çox xoş gəlmişsiniz. Sizi salamlayıram. Mən artıq 25 ildir ki, bu şəhərdə yaşayıram. Və şəhərdən kənarda olmağa baxmayaraq, biz Azərbaycanın bütün nailiyyətləri ilə baxırıq, televizorda baxırıq. Və eləcə də sevinirim. Bu yaxınlarda bu idman olimpiya oyunları keçirildi. Biz çox sevindik. Mənə elə gəlir ki, biz tək mən yox, bütün Azərbaycanımız sevindik. Azərbaycanda kənarda olmağımıza baxmayaraq, biz bütün ənənələri, yəni Novruz bayramı, ad günləri, toy mərasimi, biz bir-birimizə gedib gəlirik, toy mərasimində iştirak edirik. Vətən soraqlı görüşdən biz də sevinirik. Vətənə buradan salamlar göndəririk. Azərbaycana salamlar. Ural ellərində görüşlər xatirəmdə dərin izlər buraxıb. Ali dərəcədə vətən sevgisi, milli qeyrət hissi və bütün bunlarla yanaşı vətəndən kənarda yaşamaq hünəri. Sanmayın ki, yurddaşlarımız üçün asandır. Qürbətdə yaşamaq hər oğulun hünəri deyil. Onlar isə məskunlaşdılar, yaşayırlar, işləyirlər. Yaşadıkları cəmiyyətdə öz mövqeləri, nüfuzları olan, sayılan, seçilən insanlardır. Aralarında yüksək səviyyəli ziyalılar, yaxşı mütəxəssislər çoxdur. Təəssüf ki, respublikamızda onları tanıda bilmirik. Elə bu səfərlərdə də məqsədimiz yurddaşlarımızı qismən də olsa tamaşaçılarımızla tanış etmək, onların ürək sözlərini, düşüncələrini, fəaliyyətlərini xalqımıza çatdırmaqdır. Yurddaşlarımızın sorağı ilə qədəm bastığım qərib şəhərdə doğma Azərbaycan ab havasını özündə yaşadan ailələrdən biri də Balakənin Meşə Şambul kəndində anadan olan Novruzov Rafiq Əli oğlunun ailəsidir. Otaqların bəzədilməsi, dipçəklərdəki güllər də bizim torpağa məxsus güllər idi. Evin xanımının dəmlədiyi pürrəngi çay, evladlarının tərbiyəsi qərib eldə olduğumuzu tamam unutdurmuşdu. Vətəndən uzaqlarda yaşayanların vətən həsrəti də, vətən məhəbbəti də çox-çox güclü olur. Daim yad xalqların nümayəndələri ilə təmasda olan insan öz milli mənliyini qorumağa daha çox ehtiyac duyur. Elə buradan da vətən sevgisi yaranır. Saratov torpağında yad etdiyinizə görə çox sağ olun. Azərbaycana da çoxlu salamlar söyləyirəm. Burada qürbətdə yaşasaq da, yoldaşım qeyd etdiyi kimi, bütün xəbərlərini izləyirik. Özümüzü uzaqda yaşasaq da, Azərbaycanla ürəyimiz bir döyülür. Olimpiya oyunlarını da izlədik, Evropa oyunlarını. Birinci, çox gözəl keçdi açılışı, bağlanışı. Çox qürur hissi duyduq. Azərbaycana da çoxlu salamlar söyləyirəm tələbələrimə, iş yoldaşlarıma, valideynlərimə can sağlığı arzulayıram. Çox sağ olsun.